Salyanın Xıdırlı kənd sakinlərinin yuxusu son bir həftədir ərşə çəkilib. Səbəb kənddə manyakların peyda olmasıdır. İddia olunur ki, 3 nəfərdən ibarət qara maskalı şəxs əsasən gecə saatlarında qapı pəncərəni döyür, evlərin damların üstünə çıxaraq gəzir. Ot tayalarını yorğan döşəyi dağıdırlar. Biqaz xəbər verir ki, ARB bununla bağlı yeni iş sujet hazırlayıb. 60 ildir bu kənddə yaşayıram. 80 yaşım var. Mən bu qədər qorxu ilə yaşamamışam. Bir də görürsən gəldi. İtlərim hürüşür. Çıxıram çölə görürəm. Hündür. Ayağı nə boyda. Neçə dəfə qovulub. Şifrin üstündə gəzib narahat edir nəvəmi nəticəmi. Körpə uşaqlarımı. Yaşaya bilmirik. Qorxu içində yaşayırıq deyə kənd sakini Güldəstə Əzizova bildirib. Kənd sakini Pərvanə Qaçayeva da hadisəni belə xatırlayır. Gecə uşağım gəlib bura. Görüb ki, qara maskalı adam, papağı da var. Uşağımın üstünə hücum çəkib. Armatur qaldırıb. Həyətdə uşaq olub. Qışqırıb. Uşağımın səsi batıb. Artıq bir həftədir ki, Xıdırlı kəndinin cəmaatı axşam saat 8-dən sonra yuxu görməsə də onlara yuxu kimi görünən hadisənin şahidi olur. Səhərə dək qorxudan evində otura bilməyən sakinlər küçələrə axışırlar. Həyəcan içində olan insanların kimisi dəyənək, kimisi ot yabası, kimisi isə bellə qaranlıq dalanları axtarır. Naməlum varlıqları görənlər qışqıraraq sakinləri səsləyirlər. Axtarışlar məhz bundan sonra intensivləşir. Sakinlərin bir qismi isə manyakları tutmaq üçün kəndin müxtəlif yerlərində pusqu quraraq gizlənirlər. Bir sözlə, Xıdırlı kəndi səhərədək adrenalin dolu gecə yaşayır. Məsələdən xəbərdar olan rayon icra nümayəndələri də axşam saatlarında kəndə gedərək sakinlərlə görüşüb. Əraziyə artıq polis əməkdaşları da cəlb edilib.